Ümumiyyətlə bütün türklərin fərahəncində biz də elə onun içində qurd heyvanı ilə əlaqəli 7 mühüm xəsisə gözəvirir. 7 mühüm xarakter bağışlayıblar türklər qurd qurdada. Birincisi qurdun mübarək olması, uğurlu olmasıdır. Dədə Qorqud kitabında Qazanxan qurd düzü mübarəkdir deyib Talanə getmiş ordusunun xəbərini qurddan soruşur. Qazanxan bu kitabda qurdun huzuruna gedəndə qurdun huzuruna 10 sətirlik qurdun vəsfində tərif edib, su axırında deyir ki, "Qara başım qurban olsun qurdum sənə." Bu cümlə açıq-açıqcasına türklərin arasında qurdə olan hürmə, hürmətini və mübarəkliyi göstədir. Və Qazanxanın bu cümləsi hələ də türklərin arasında bir məsəl kimi yaşamaqdadır. Qurduzu mübarəkdir, qurduzu uğurludur. İkinci xislət qurdda verilən yaradıcılıq və uşaq gətirən xarakteridir. Qədim zamanlar bir çox yerlərdə qurd ağzı deyilən bir boyunbağı olardı. Qurd ağzından düzəldilmiş bir boyunbağını hər kim saxlasaydı, onu ocaq sayıb E, uşağı olmayan adamlar onun yanına gedərdi. Qurd ağzı boyunbağsını 3 dəfə onun başından salıb ayağından çıxardardılar və beləliklə ona deyə e, inanardılar ki, onu o yaxın zamanlarda uşaq sahibi olacaq. 3-cü xislət qoruyuculuq və şəfa vericidir. Qadimlər bir çox kəttə və şəhərdə tutucu deyilən adamlar olardı. Tutucu qurd əlini təmiz bir parçaya büküb evdə məxsus bir taxtcada saxlardı. Xəstə olan uşaqları onun yanına aparardılar, tutucu qurd əlini onun sağ sininə, sol sininə, çürəyinə və döşünə vurub digərdi qada balası getdi. Qaşqaylarda qurd əlini uşağın nənisinin beşindən, nənisindən beşindən asardılar və beləliklə inanardılar ki, o beşikdə yatan uşaq, uşağı qurd dəli pis ruhlardan, bəd nəzərdən və xəstəliklərdən qoruyar. Ha belə Azərbaycanda təzəcə uşağı olmuş xanımları alarvadıdan, alyabandan qorusunlar deyə qurt dərisini onun başının altına qoyardılar. Və bəzən qurt aşığını dəlib Uşağın beşiindən aslardılar. Onu, onu xəstəliklərdən və bədnəzərdən qorumaq üçün. Bir xanımın neçə dəfə dalbadan uşağı olub ölsəydi, təzə olan uşağı qurt dərisini, qurt dərisini dəlib təzə olan uşaq ondan keçirərdilər və beləcə inanardılar ki, uşaq çox ömürlü olacaq. Sağlan heyvanlarda və Körpə uşaq olan xanımların döşü gələndə də qurt əlini onun şürəyinə və döşünə vurub onu toxtadarmışlar. 4-cü xarakter qurt unsuru ilə əlaqəli bizim fərhengimizdə onun ölümsüzlüyü və çox yaşamasıdır. Bir adam çox yaşarsa deyərdilər qutcan yaşadı, qutla qiyamətə qaldı. 5-ci unsur qurdu, qurdu qurt bizim fərhengimizdə cəsarət və qorxmazlıq əlaməti kimi də görünür. Qur falan kəs qurdürəklidir. Elə bil qurd ürək yeyib kimi məsəllər hələ də danışıq dilimizdə yaşamaqdadır. 6-cı ünsür qurdan şans və bağdävərlik və uğur xarakteri başlamaqdır. Qaşqaylar arasında bir adam soxlu var dövlətə malik olsa, digərlər onun qurdu ulamış. Burada qurd ona şans və bağdävərlik simcəsi daşıyır. Amma Qurd da fərhengimizdə və ədəbiyatımızda olan 7-ci e, xassisə və məncə əsas xassisə, ən önəmli xassisə qurdun yol göstərici, qurtarıcı və qəhrəmanlara yardım edici xarakteridir. Göy türklərin göy rəngində olan bayrağının ortasında qurt başı şəkli var idi. Onlar belə inanırdılar ki, savaşlarda qəhrəmanlar və sərkərdələr ölürsə qurt başlı bayraqlar əskərləri əskərlərə yol göstərib onları o meydanlardan qurtarıb və nəcat verə bilər. Və bu düşüncənin kökü çox qədimlərə, hələ tarixin uçğar çaqlarına qayıdan bir nağıla qayıdır. Çin qaynaqlarından öyrənirik ki, tarixin ən qədim çaqlarında türklər bir Darsqal dərədə yaşayırmışlar. Bir qurt onların qarşısına çıxır və onlara yol göstərib o dərədən qurtarır və türkləri geniş dünyalara e, yol göstərici olur. Biz qurdun bu yol göstərici, qəhrəmanlara yardım edən və qurtarıcı rolundan e, baş alaraq qurt lüğətinin öz anlamına e, gəlmək istəyirik. Bildiyimiz kimi bəzi yerlərdə qurd da canavar deyillər. Və ə, qədim türkcədə də börü, börtə və asena kimi lüğətlərə tuş gəlirik. Qədim türkcədə qurt lüğəti gözə çarpmır. Yəni bu lüğət çox sonralar yaranıbdır. Özü də bir halda yaranıbdı ki, bundan əlavə bir başqa heyvanada bu buloqət ifadə olunurdu. Yerdə sürünən balaca soxulcanlara da qurt və qurdaq deyirdilər. İndi bu əcibə bir ittifaqdır ki, həm bir iki heyvana bir ad itlaq edilsin. O özü də bir fərqlərlənc biri yerdə sürünən balaca bir heyvandır, bir başqası dağların zirvəsində dolaşan güclü bir ünsürdür. Pis zəbeyl lüğət bir-birindən ayrılır. Yəni yerdə sürünən, xoxulcanlara verilən qurd lüğəti qurdalanmaq, tərpənmək və hərəkət etmək felindən alınıb. Amma bu qurd lüğəti qurtarmaq, qurtuluş və qurtarıcı vermək ünsü felindən yaranıb. Belə ki, bu heyvana bizim kültürümüzdə olan qurtarıcı baxış qurtuluş gətirən bir baxış, nəzat ver verən bir baxış və onun dəstanlarda, əfsanələrdə və mifologiyalarda olan ə, rolundan aslı olaraq biz ona qurt demişik ki, həmen qurtarmaq və qurtuluşla bir kökdən olur. Belə bir ittifaq ədəbiyatımızda çoxlu üz veribdi. Örnek olaraq Dədəqorqud kitabında Dədəqorqud kitabının şəxsiyyətləri hər zaman mühüm bir iş görürlər, böyük bir hünər göstərirlər, bir savaşda qalib gəlirlər ya bir məsələn güclü bir unsuru yihırlar. Ondan belə o adama o o işlə, o hünərlə ilcili ad verilir və o adla daha məşhur olur. Ona görə bizə belə gəlir ki, qurt kənəməsi, qurt lüğəti Ədəbiyyatımızda bu heyvana verdiyimiz, bu heyvana verdiyimiz qurtarıcı və qurtuluşçu nəcibindən yaranma bir lüğətdir. Və yenə də ədəbiyyatda bu özün xoqlu göstərir. Reza Bərahənin Razhays hərzəmini mən romanında görürük ki, romanın neçə yerində dağlardan yenib-cələn bir qurt onlara yol göstərici və gələcəyə ümid verici bir unsur kimi ortaya çıxır. Ya Alma Sıldırımın şeirində buna rast gəlirik. Ey xilasçar bozqurdum, gəl sıx yoluma. Ya bir başqa şair də yenə qurtuluş sözünü qurt ünsürünə bağlayır və deyir: Qurtuluş şeşki ilə coşub, qurt kimi xoşsun oğullar, bədəqorqud kimi. Bir ulusun bir ulu fəryadına, haydi vətəndaş, vətənimdadına. Bizə belə gəlir ki, qurt lüğəti qurt heyvanına verilən qurtuluşçu və qurthalıq qurtarıcı rolundan və baxışından yaranmadır.